Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə yeni tikili 7 mərtəbəli binada müxtəlif mərtəbələrində saçsa yeri çıxmış, ümumi sahəsi 43 kvadrat olan Padmayak mənzil təqdim edirik. Qiyməti çox ucuz, cəmi 28 min manat nağdi pula satılır. Masazırın mərkəzində yol kənarında yerləşir. Bir otaqlı mənzildir. Bina aprel ayının axırı təmirə buraxılır. Mənzillərin çoxu satılıb. Bu mətbəxi də görürsünüz. Sağ tərəfdə sanitar qovşağıdır. Buradan giriş qapısı, solda otaq, sağda sanitar qovşaq, mətbəx və mətbəxin qarşısında balkonudur. Nəqdi pula satılır. Qiyməti 28 min manat, 43 kvadrat mənzildir. Çox gözəl bir yerdə yerləşir. Çox gözəl qiymətə təklif olunur. Müxtəlif mərtəbələrdə mənzillərimiz var. Hal-hazırda baxdığınız mənzil 43 kvadratdır. Qiyməti 28 min manat. Binada 35, 43, 45, 57, 67 kvadratda olan mənzillər mövcuddur. 57, 67 kvadratlar 2 otaqlıdır. Nəqdi pula satılır. Liftli binadır. Daha dolğun ətraflı məlumat üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni videolar izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.